İlk dəfə Türk dilli rəsmi dövlət elan edən dövlət başçısıdır. Həcər xalq qəhrəmanı. Salatın Əskərova Azərbaycanın ilk qadın şəhid jurnalistin milli qəhrəmanı. Sara Xatib Ağqoyunlu dövlətinin nüfuzlu xanımı. Ən görkəmli rəhbəri Ələb Kürəfətlə qarşı Azərbaycandakı mükəmmal rəhbəri getmiş sərkəndən. Hanım Zər kəşfiyyatçı Rüşud Banu Natəvan Azərbaycan şairəsi Bula Xatın Oğuz dövlətin birinci xanı İstimai siyasi xadim. Çoxlu 40 qəhrəmanımız.